Girim sənin ərvin WhatsApp-na yazım, aparım gedim onu Oba marketdi, nə bilim Bravo marketdi, 500 manatlıq bazarlıq edeyim, sən ağlar qoyum. Neyiniyim? Burada düşürü eləməyim, neyiniyim? Gəlim sənin ərvi yoldan çıxarım, vişnə soku çizdireyim bacı. Neyiniyim mən? Dədə sölmüş. Hə? Sən qalasan mollalarda, mən qalam mollalarda. Cəhənnəm kimizdən birimiz bədbəxt olmalıyıq ki, heç olmasa birimiz xoşbəxt olaq da oturuş. Oturmuşam da, mən də düşürü edirəm ki, cəhənnəm sən ərdə qalasan. Neyiniyim? Gəlim evi yıxın bacı. Hə? Salım ərvi borcu xərcə. Qurban olum. Niyə qoymursan oturum? Hə? Niyə qoymursan oturum? Düşüyəm, təmdiyəm, dəliyəm, mən də çatmır. Oturmuşam da, evdəyəm də. Nə istəyirsən, niyə mıxın məndən çəmirsən bacı? Gedim düşün pis yola. Hə? Xoşun gəlir, istəyərsən ATV mağazində deyərlər ki, əxlaqsızlıq yuvası dağılıb. Oturmuşuq da evimizdə də, qurban olum. Niyə qoymursunuz yaşayım? Nə istəyirsiniz məndən? Fitness trener saatdır. İndi bu da mənə deyəcək şorçörə yeyirsən, xiyar ye. Salam Əkbər, salam. Yazıb yaşa. Səni yaşama. Çünki sənin kimi adamlar söz soxur, sonra reallığı deyəndə delivi qarnıva soxub gedirsən, lotuş. Vızqırt da. Səndən adam qocalmaz. Məndən qocalmır ki, promoyu rəhmətə gedir. Qocalmır. Qocalığı qədər çəkənmirik. Sağ ol Zeyd, sağ ol. Bezdik tavcı. Valla. Qulam çox sağ ol, ay qul. Salam din polis qardaş. Necəsiz? Nə var, nə yox? Amiroş, qarşısam Lamiyyədir. Sülh Plaza. 7-ci mərtəbə 701-ci otaq. Ceyhim, çox sağ ol. Səriyə necəsən mənim aşkım? Ay, səni inan çəyər canlıyı girib, Nicəri söyüb çıxmaq istəyirəm. Nicər kimdir? Zərfət bir yana düz danışırsan bacı. Olan deyirəm də qurban olum. Gəlir ona buna deyir bacı, gedir quşun canlısına. Deyir bacı, çox baxımlısan. Yetim oturur, nədir onun adı? Sakit. Quş gedir şalvar ələskərdən, onun boğazından kəsir, bunun boğazından kəsir, yeyir. Ona deyir ki, sən mənim bacımsan. Yaxşı edirsən, quşluq edirsən, cəmatın evini yıxırsan. Sakit idi oturanda gəlir deyir, həyasızdır, dəlidir, baş çatmır. Adama deyir ki, səhər dur, ged evlər dağıt. Adama psixoloji təsir göstərir ki, get cəmatı ağlar qoy. Get keçir bir gün Ələskərlə, bir gün Əhmədlə, gəzdinin ki, tüpürün bu həyata. Ağlar qoy balalarını, ac qoy, onu at, bunu at, gəz. Bildin? Ucu elə bilir ki, yaşı nəsə eləyir. Bəli. Bu konularda sakit yaşama. Qaqacana. Yazım bunlara. Bugün böyük status yazmışam. Gözdə oxuyacam statusumu. Bir dəqiqə gözlə. Yazmışam. Əziz əhatəm, sizdən bir xahişim var. Çox xahiş edirəm. Gedib atdırıb gəzəndə, yeyib içəndə, xoşbəxt həyat yaşayanda mən yadınıza düşmədiyim kimi, pis gününüzdə də mən yadınıza düşməyim. Vallah yoruluram. Bezdirməyin məni, ruhumu yorursunuz. Və xətrinizə dəyməsin. 2 nöqtə qoymuşam, yazmışam. Mənə naxuy lazımdır sizin problemlər. Mən öz problemlərimlə tək başına həll elədiyim kimi siz də həll eləyin. Mənə dayaq durmamısınız, balıma bir dənə pletka şokolad alıb verməmsiniz, bir dənə duxu alıb xeyrimə də zad eləməmsiniz. Xahiş edirəm, çox xahiş edirəm, basın bayrağı həyatımdan. Valla o yaşda, o başda deyiləm ki, kimisə yola verəm. Bəli. Yazmışam ki, bəlkə bunlara nəsə çatar. Başa düşürsünüz? Çünki bunlara bacı çatdırmaq olmur. Bunlar məndən elə danışır ki, güya mənim bunlara borcum var, Quran haqqı. Bunlar pajizni mənə pateşka verib, kömək olublar, məni çörəkli eləyiblər. İndi mən də bunların hamısını öhdəçiliyə götürmüşəm. Elə bil ki, mən nədən adı, ərsiz arvad deyiləm, opşi palajeniyə baxan qadınam, amacıyam mən. Kəndim bütün problemlərini, şəhərim mən həll eləyirəm. Mənə arada zəng eləyəndə bir də görsədə elə bir adam var ki, riski zəng eləyir, mənə deyir, bəlkə səndə 5000 ola.
Bir baxıram geyindiyim 20 manatlıq şalvara, 15 manatlıq futbolkaya, baxıram işlətdiyim 700 manatlıq telefona, deyirəm mən də 5000 harda gəzir görən. Deyirəm bəlkə mən iPhone Pro Max işlədirəm, xəbərim yoxdur. Bəlkə bahalı maşın tez qaçıram padakolnikdən, baxıram ki, məndə pəncərədə nə maşın var orada durub. Bəlkə sürürəm, xəbərim yoxdur xəyallarda. Ona görə də belə şey yazmışam ki, məndən əllərini çəksinlər. Gözlərini də çəksin. Miroş, özünə muşsan. Bəli, Orik. Hələ bir uğraş, qaçıb qabağıma mənim daşıdığım sumkanı əlindən almayıb ki, gətirib mən aparım, yazıqsan, ərsizsən. Çəkin qədər şey daşıyırsan. Sonra deyirlər ki, filan kəs pis adamdır, həyasızdır. Bəli. Buna görə üzümə söz vermişəm. Məqsədlərimin qabağında duran oğlanı cıraram. Bəli. Ged ərəm. Rəcəb, vızqıtsa Rəcəb. Amma sevinirəm, bacı, bu da müsbət haldır. Gör nə qədər oğlan mənim ailə qurmağımı istəyir. Allah haqqı, görürlər TikTokda axırıma çıxan bilirlər, deyirlər bəlkə bir ər tapdı, bunun axırına çıxdı. Solum sənə yaxın durana. Mən də sənə bırdımı deşiklərəm. Yo, bərbər cəllili yerim azası. Patixonko. O qədər var. Prosta mən başa düşəmirəm ki, bir insan nə qədər bökər olar ki, gələr yazar ki, solum sənə yaxın durana. Yaxın duran mənə durur. Bu mənim yanımdakına niyə solur, mən bilmirəm. Hə, bacı? Səni mən alacam. Salam sevgi kitabı bacı. Sırqan qəşəkli qızıldı. Bəli müdür. Çörək qutardı. Yox, az yarım buxanka var. Prosta öz üzərimdə işləyirəm ki, yemiyim. Motivasiya verirəm özümə. Beynimdə deyirəm ki, doymuşam. Bəlkə siqnal çatmır, belə çatdırdım. Doymuşam. Doymuşam. Sevgi kitab bacı. Neyiniyim? Könüllü model lazımdır. Gələyim bacı. Amma qurban olun, bax, buradan qəşəngəm, buradan yuxarı qəşəngəm, aşağıda çanaq yoxdur. Yəni, elə bir ki, buradan yuxarı jenskoy, aşağıdan yuxarı mırskoy. Nə deyirsən? Gəlim geyinim paltarları və altdan yuxarı çəkərsən ki, altdan elə bilərlər ki, transatda geyindirmirsən. Allah sizi saxlasın, çox sağ olun. Eybi yoxdur, xoşdur. Rəcəbin lap ağzını su yaxırmış mən öldüm. Bəli. Ay bacı, sizdə nə qədər söz var. Ürəyimdə elə sözlər var, danışsam. Mən bir dəfə danışmışam, bacı, bütün Respublika məndən ağlayıb. Qoran andasın. Mənim ürəyimdə nə sözlər var. Yanıram. Rəcəb ucu yanır. Rəcəb düşdü pis yola. Görüşürəm, muj olmaq istəyirəm. $40. Dəhşət səni, az olan deyirəm də lotuş. Salam ay Mehdi, salam. Sağ ol mənim politikam Azrabad. Neyək qurban olum. Salam aleykum, sabah xeyr. Yaxşıyam kuzum, sən necəsin? Bəsdir, bacı, siqnal çatdı. Bir dənə çay içim. Bəsdir, doydum. 1, 2, 3, 4 dənə kusok yemişəm. Nə yemişəm ki? Axşama qədər yemərəm, 16 saatdan bir diyet eləyərəm. Heç də olmaz. Bugün getdim, analizlərimi də verdim. Sabah 11-də analizlərimin cavabı çıxacaq ki, mən yaxşı oğlanam, yoxsa yox. Foti azdır. Xarici ondan çoxdur. Onda çoxdur əndə, bir dəfəlik. Əli Rəhmova oxşuyursan. O kimdir Polad? Hamıya oxşatdınız. Allah sizi qorusun. Allah məni qoruyur. Mən də barmaq eləyir. Qurban olma Allah. Allah səni də qoruyur, məni də qoruyur. Səni də ruzum verir. Bacı, mən də ruzum verir. Allah sənə də bərəkət verir, mənə də bərəkət verir. Prosta mən də barmaq eləyir. Bildin? Qurban olma Allah. Neçə milyon insan var. Gəlib hamısıyla bir-bir maraqlanıb deməyəcək ki, bunun ruzusunu alın, bunun çörəyini alın, bunun evini yıxım. Bildin? Ne inirsə bəndə eləyir, bacı qurban. Sağ ol elim, sağ ol mənim politikam. Amerikada qalır, eyni onun kimi danışığın görünüşüm var. Sağ ol politikam, sağ ol. Gülməkdən çayımı içəm mən. Neyiniyim bacı? Nə bürtüsən? Əkizlər. Gör ikisi də ürəyə bir deyə ayna ilə şey aytən. Əkizlər bürtüyəm, ona görə. Şirako şaqayət və içinə əkizlər. O biri səhifəmi vurdular. Allah da onları vursun. Sabah xeyr Cömərd, sabah xeyr. Sən hansı Cömərdsən? O Facebookda olan Cömərd? Sənlə gedib bir dəfə çörək yemişdim, ömrümə paz olmuşdun, oturmuşdun. Həman Cömərdsən? Yoxsa başqa Cömərdsən?
Tez-tez danışırsınız. Biraz elə, yox başqa cümlərsən. Düzünə əkizlər. Əkizlər elədi bacı, əkizlər elədi. Sonra bizə deyirlər yalandan hava insürüdür, zırtı sürüdür. Heç nə zat deyil. 2 dənə həmdən xəyaldı zat deyil, xəyalımız zat həmdən deyil. Prosta deyirik ki, birdən kiməsə deyib qəlbinə dəyirik, gözləyirik. Sonra bütün deşiklər qalmır. Bəli. Bir dənə deşik qoymuruq bacı. Sonra da deyirlər ki, həmdən xəyaldı, dünən məni sevirdi, bu gün sevmir. Dözürük də deyirik, bəlkə yazıqdır, bədbəxtdir, bəlkə bilməyib, heç nə olmaz, səhv eləyib. Miray, denən mənim səhifəmə takip atsınlar. Dedim bacım. Eleonora Buliçkamaya, Kurasançik moy, как дела? Как дела у вас? Saçımı boz eləyəcəm, qızlar. Gedib qırtıracam. Kod elədi, bəli. Norm. Дай Бог здоровья, чтобы все хорошо было. Bu nədir çörəkdir bunun altında? Spasibo Buliçka moya, Kurasançik moy. Saçımı boz eləyirəm, qızlar. Boy, boz nədir? Boz eləyəcəm də. Bir dəfə eləmişəm boz. Mənim boz saçlarım alır. Adam səndən qocalmaz. Məndən qocalmır ki, ona görə mən heç kimi yaxın bıraxmıram da özümə. Cəmaat da elə bilir ki, məndə çatmır. Kişi ilə zaten tanış olmur. Kişi ilə zaten tanış olanda mənim bütün ətin tökülür. Quran haqqı. Hələ 100 qram vurandan sonra içi bağlayırlar üstümə. Ürəyim partlayır. Deyirəm, ay Allah, 10 dolanı mənə verərdin, qurban olum. Nələr eləyərdim. Handa bir yerdə dostum qırğım olardı. Buna niyə vermirsən bunu? Nə işlədə bilir belə, nə işlədə bilir belə. Frazı записываю, хорошо делаешь. Ona görə də sönürəm həyatdan. Deyirəm, ilahi, sənə qurban olum. Yaratmısan, maraqlanmamısan, nə olardı? Saç rəngin əladır, dəyişmə. Onu da gələk gedim nalyovkaya verim. Saçımı azaldacam bacım. Bəli. Saçımı azaldacam. Botoks eləmək istəyirəm. Qaş qaldırma eləyəcəm. Burun dikətmə eləyəcəm. Dodaq qaldırma eləyəcəm. Məməş qaldırma eləyəcəm. Bir də liposuction, mama feeling, papa feeling. Bəli. Fikirləşirəm ki, bacı qurban nədunudur. Duxu ilə məşğul oldum. Hamıya maraqlı gəldi. Deyirəm ki, biraz da əxlaqsızlıqla məşğul olum. Deyirlər, orada həyat daha maraqlıdır. Bəli. Bu qəşənəkdir, çox sağ. Çox sağ. Kimsə mənə səs atıb. 11.04 Bakı vaxtı ilə. Bəli. Bəli. O gün Totuya dedim, Allah səni də güldürsün. Dedim, nədən adı ki, Totu, bəs şey eləyim. Azatmada sənə uzun başqa hava veririk. Yox, qurban olum, mən elə uzun saçdan hava verirəm deyə cəmatın oğlu, nə bilim, şey iymiş, tumuşun dəyişməyən şeyləri gəlir, havalanır. Sonra gəlir mənə yazır ki, neçəyə çıxırsan, neçəyə görüşürsən, səni apararam kireyiz, yarım palka. Bəli, mən də əsəbləşdirəm, söyüş deyirəm. Başa düşdün? Ona görə də əxlaqsızlığın təbliği ilə bağlı şeylər gedir deyə əxlaqsız sözlər danışmaq olmaz. Bəli, ya boynunun dalını atmalısan, ya da kişi kimi gəzməlisən. Ona görə mən də elə bir ki, əvvəl kirli xələtdə zadda otururdum ki, tam hasad salmasınlar da, cındır xələtdə, cındır gündə zadda. Sonra gördüm ki, yox, bunlara xeyri yoxdur, ucu keçmişəm şeyə. Bəli. Ay Mirə, bizdən əxlaqsız olmaz. Yox, bacı qurban, biz qeyriyyət çəkən bürcük deyə, əkizlər bürcü. Həmişə kim nə pox yeyir, bizi qeyriyyət çəkməyə aparırlar, bacı qurban. Məni də əxlaqsızlığı görə aparmamışlar ki, dedilər ki, cəmaat quşluq eləyir, cəmaatın ərini kırçoka keçirir, ev aldırır, obyekt aldırır, otellərdə çıptırtırır. Ona görə də Miroş gəl, qeyriyyətini sən çək. Bəli, kimsə sırok yatmalıdır ya yox, ona görə. Kimsə sırok yatmalıdır da, bəs cənab nazirə material göstərmək lazımdır ki, tədbir görülüb. Başa düşdün, bacı? Ona görə, yəni soroka keçən mən idim ki, mən soroka keçim ki, bu qədər quşmuş, bayquş yaxşı eləyib attırsın. Onun ərinin qucağında. Bəli. Onun üçün, bacı qurban. TikTok'un da qriyyətini mən çəkirəm. Neyiniyim? Neyiniyim, qurban olum? Dərdini çəkənmədim, heç olsa qriyyətini çəkim. Bəli. Dırnağımın arası şorulub. Bəli, ayxan. İndi elə. Sabah saat 11'də analizlərimi alım, bacı qurban, gedim doktorun yanına, görüm doktor nə deyir. Çox istəyirəm səni, gəl Almaniyaya. Mən özümkilərdən burada güclə dil tapa bilirəm. Nemesdən neyniyəcəm, qurban olum. Nemesdən neyniyim, qurban olum. Gəlim oturum Almaniyaya, Nimes mənə desin ki, saat 10'dan ışıqları söndürür, yat. Nətər deyim ki, ay Nimes, mənim öz ölkəmdə başımı qaçırdıblar, mən gecə səhərə qədər yata bilmirəm. Bildin? Nətər deyim? Buradakilərlə nədən adı, sorla haştu, ha, brrr, eləyirəm bacı. Gəlim orada Nimesi nətər başlayalım, qurban olum. Qoy qələtimi eləmişəm, oturmuşam da. Ya тебя выучи немецкий.
Ne kurban olum Eleanor hanım. Nemetski ne var ki dersen dastiş fantastiş все. Canım harda burada da şey diyeyim. Ben yetim bende de sığmış. Daha önce özümüzçiler sorunla başa sallam çıkaga mıxıvı benden seç. Sana ant veririm Allah'a mıxıvı benden seç. O değil. 10 defa deyirəm. Sonra deyirlər başın qırxıb başı çatmır. Özvə biraz hörmət elə. Məndə 200'lükdür, qaqa xırdım yoxdur. Qoy onluq eləyim, hörmət eləyəcəm. İndi yoxdur xırdım. Valla. Bəli. Sana demişəm dədən ölsün, incə öskür. Elə bilirlər evdə levi kişi var, mən gizlədirəm. Просто приезжай. Мой дом, твой дом. Спасибо, Елена Ханым. Дай Бог вам здоровья, всего хорошего. Sevirəm çoxsu. Min dəfə demişəm ki, anasan sən. Yavaş öskürdə. Я с тобой до утра хочу дикий. Yalansa sen дикий гидесэн. У тебя дыхания не будет хватать, бро. За это, понимаешь? Да. Да. Лезвие дорого стоит. Да. Не обещайся. Кто-то должен тебе это сказать. Все говорят до утра, но через час у них отбой. Да. Марах здорово. Цоса. Xaladenik ustasıdır bu. Bəli. Xaladenik ustasıyam, saç maşinkası ustasıyam, qranak. Bazı qurban, öz onu bilirsən mənə kim yazır. O Zakomplexovanın durutskalar var. Bildiyin. Həmişə gəlib mənə söz soxanlar Zakomplexovanın durutskalar olur. Denən niyə? Onlar zibil atmağa gedəndə çolkasını şampunlayırlar ki, birdən qonşunun oğlu görər, bunu bəyənməz. Onlar da həmişə gəlir mənə söz soxur. Hörmətli bacılar, mənim kompleksim zadım yoxdur. Sizə deyirəm ki, mən şəf-şəfi ilə restorana gedən adamım. Bildin? Mənim üçün belə ağ da bozdu ürəyim istəyəndə. Başa düşdün necə? Yəni siz fikirləşməyin. Həyatımda nə istəyirəm, eləmişəm, nə istəyirəm, kimə lazımdır, nə lazımdır, söymüşəm. Başa düşdün? Ona görə də məndə kompleks yoxdur, gözümdə qorxu-morxu yoxdur. Gəlib burada güya mənim zəif nöqtəmdir, şətim belindəndir, şətim beləcəkdir. Aynen. Bilirsən bacı, cəmiyyətdə elə qızlar var ki, səhərdən axşama qədər onun bunun ərinin xosuna oturur ki, qaynağını təzələsin. Başa düşdün? Mən bu cəmiyyətin başqa üzvüyəm. Bildin nətər? Mən özüm elə bir magazinə gedərəm ki, nədir, mənə maşınka ver, qırxıb töcəcəm. Öz puluma. Bəli. Mən biraz farklı qadınım, ona görə səhər kimisinə eləsə çatmaz deyə gör gəlirsən, mənə söz soxursan. Bəli. Gül sənin başına. Sənin başına ucu olub bacı qurban. Deyən niyə? Çünki sənin qarnı qurtulmuşdu, pis suyumsan, qadın həmrəliyi bilmirsən nədir, ömrü boyu oturursan ki, padruqamın yaxşı aşnası var, ona bağlı şokoladlar alır, mən otururam, nədir, onda snijok yeyirəm. Bu ucu sən kimi qadınların başına olub ki, sən bu respublikada qadın həmrəyliyi göstərmirsən, sənin ucu nənci baş və kül, boyun da yerə soxulub. Bəli. Politika, mən yoxam ucu, Allah səni güdürsün. Amin. Belələrindən baş qoşmayın. Qoşmuram ki, nəyim lazım. Ona baş qoşsam, o bütün gün sərdən axşama qədər deyəcək, ərim gəzir. Qaynanam mənə gün verir, şıq vermir. Gərək oturum onun dəftərinə qulaq asım. Sonra da gedib qaynanası ilə şəkil çəkdirir ki, canım anam. Yaxşı ki, sən mənim anamsan. Mənim də başımı pozur. Ona görə mən elələrə baş qoşmuram. Axırıncı səfər 1989-cu ildə çöldə skameykada oturmuşam. Başqa cəmiyyətdən qıraq kəsirəm ki, başım pozulmasın. Heç kimin dərdinə qulaq asmıram. Bəli. Nə deyir? Deyirəm, düz eləyirsən. Yaxşı eləyirsən. Bəli. Vallahi olan deyirəm də. Gedir bugün əri ilə dalaşır, gəlir səhərə qədər ağlayır. Şəxsiyyət pozuntusu var, xasiyyət pozuntusu var. Yəni ona görə də mən, yəni adam çotq olar da bir dəfə olar. Yox. Hə. Bəli. Ona görə belə. Onun üçün də yəni elə adamlara baş qoşmuram. Nəyini baş qoşum? Gedim ömrümü cürümü sürdüm. O da ona görə oturur o tarafta deyir, Sırxan sən kim alıb? Да, сколько агрессии у этих людей. Потому что, Афета Ханым, люди сейчас так живут завистью. Они никчемные люди, по жизни не могут что-то достичь, и за это думают, что все должны жить, как они. Да. А кто-то, то, что достигает в жизни, их не терпит. Да. Sənə dedim, gəl ölkədən gedək. Mənim işim gücüm yoxdur da. Sən indi burada qonum qonşunun içində utanırsan, deyəsən ki, mən boşanmış qadın almışam, mən sənə ölkədən çıxım. Düzdür? Gedim Avropaya, Hollandiyaya, Almaniyaya ki, bəs bizim mentalitetdə boşanmış qadın alan subay oğlana pis baxırlar deyə, bu məndən gəlmişəm sənin ölkəvə. Mən ölkəmdə bunu deyib qoltuğuma sala bilmirəm ki, çünki nədir? Mənim kişimə deyəcəklər ki, boşanmış alıb, mən gəlmişəm sənin ölkəndə yaşayayım. Bəli. İşim gücüm yoxdur, gəl gedək ölkədən. Ölkədən niyə gedirəm?
Talışkasan yox, Qubadlıdanam. Ölkədən gedək. Ay gün nətərsən yotuşqam. Vallah da Samir, qaçacam bundan ölkədən ki, gedək ölkədən. Qəbil eləyək. Kürdsən, vallah bilmirəm bacı, Qubadlıdanam. Kürdün bilmirəm boynuzu olur, quyruğu olur, Kürdür nədir, Qubadlıdır da, sənin ölkəndə də qurban olum. Filan yerin hansı mahalındansan, hardansan, Mesopolojeniyə qədər deyəndə haralısan, gərək yatmalısan ki, sən filan yerdənsən. Canlı konum. Azərbaycanlıyıq da hamımız. Elə çox boşanmış, evlənməmişdən qeyriyyətidir. Valla. О, Господи, ты русский язык знаешь. Слава тебе, Господи. Конечно, я знаю. Özünü 100% psixoloqa göstərmişəm Rəşad müəllim. Psixoloq deyib ki, həyatda özünü təsdiqləməmiş kişilərdən, bəli, restoranda oturub, Leyva arvadın yanında birinci arvadından danışanlardan, içib boş şeylərə ağlayanlardan, bəli, diş şotkası olmayıb, amma ən böyük uğuru özünə 6.000 verib lizinkdən maşın alan kişilərdən, sonra 2 manat 50 köpəyə çaxır alıb qızlara eksport çaxırdı deyə soxuşduran oğlanlardan uzaqdır. Ona görə yəni mən qıraq gəzirəm. Bəli. Elə onu de. Onun üçün uzaq gəzirəm, doktordan olmuşam, özü çox güclü doktorların qəbulunda olmuşam. Deyib ki, bir cəmiyyətdə kişi öz-özünü xoşbəxt eləyə bilmirsə, səni həyatı boyu xoşbəxt eləyə bilməz. Bəli. Öz stoykasını saxlamırsa, səni vəxşi saxlaya bilməz. Bəli. Ona görə mən uzaqım. Elə onu de. Pravoy deyirəm də ürəkdən, neyiniyim qurban olum. İndi baxsam, bacı qurban 200 qram kalbasa ilə bir dənə kola, 3 dənə də zavod çörək. Gedir qapı gəzir, gedəndə də getdiyi evə deyir ki, qapını aralı qoy, qonşular görməsin, mən gələm. Gəlir yanımda kişilikdən danışır. Bəlkə də qurtdalasan, arvadını boşayıb ki, sosial yardım alsın. Niyə qurban olum? Durum ondan oturum, söhbət xırdalayım, xəstədir də başladarım. Xəstədir. O da yaşayır, mən də yaşayıram ölkədə. Bizim ikimizin də yaşama hüququmuz var. Və biz məcburuq cəmiyyət üzvləri kimi bir-birimizi yola verək. Neyinin bacı? Gedim evinə cırım, uşaqları psixoloji travma keçirsin ki, atamı gəlib evdə cırdılar. Ayıb daxı. Qızlar, dırnaq qaynağına 15 əsəyin. Ülvan neftçilər. Nail xanım bacı. Gedin bacı qurban. Neftçilərdə kim varsa, gedin bir-birinizə paddeşka verin. Bəli. Nə bilim vallah, sən işlə bilmə İlxan, ged işlərinə məşğul, qaqacan deyirəm. Gəl deyirsən TikTok cəmaatı pozur, boş vaxt itkisi deyib, falan şey deyib, besman şey deyib, girib baxma da qaqa. Səndən çörəyim gəlmir, asılacağım gəlmir. Hələ də otur fikirləşsən ki, nə bilim, nə biləcəksən. Bizim arvadlar sənin kimi pox yemirlər. Конечно, sənin arvadın mənim kimi pox yeyə bilməz. Sənin arvadın eş mənim atılan dırnağım olanmaz. Çünki sənin arvadın zövqü olsa, sənin kimi boynu yoğundan bir yerdə qalmaz, yaşamaz, bir yastığa baş qoymaz. Başa düşdün? Конечно, sənin arvadın heç vaxt mənim yediyim poxu yiyənməz. Heç vaxt. Heç zad elədiyim pox dolanmaz. Bəli. Adam gərək yatanda da, oturanda da, duranda da, çörəyin yiyəndə də kişi çörəyi yesin. Bildin? Yoxsa oturub dədəsinin ağzını üzünü söydürür ki, 2 dənə sən ona toyuq gətirəcəksən. Tənha qadın susma danış, tənha qadın susma danış, boynu yoxun mənə tanış. Qoy qonşular deməsinlər, ərsiz qaldın, boşandın, boynu yoğundan ömrümü keçirsən. Dədəvi də qoy söysün, anamın zadnitsasından öpsün, tənha qadın, bəli, bəli. Miray boş ver, Allah öldüm, boş verirəm də kilonun başına, onu içərliyən var. 6 ildən bir, 7 ildən bir tursiyini dəyişir kilonun başına. Arvada da sonra götürür tursiyini pəncərəsi ilə əski eləyir. Gəl burada mənə kişilikdən danışır. Davay qaqa, saatdə 180'dan bebe. Nananay bizim arvad. Sənin arvad. Sən hardan bilirsən arvad nədir açım o? Nananay nay nananay nam. Ölürəm də. Mama qurban. Çaynikın altını yandır da tötünü yiyeyim mama. Ay mama. Ay mama. Sağ ol, sağ ol, sağ ol. Səni qara yaylıq olasın. İnşallah sən öləsən, söz verirəm.
Bir gün ağlayıb başını qırxırsan. Onu qırxıram yaxşı kişilərə görə. Sənə görə qırxmamışam. Həyatı boyu Elxan sən kimi burnu fırtıqlı oğlanlara zəng eləməmişəm. Heç kişi bilib kontaktıma, telefonlarını qeydiyyatdan keçirməmişəm. Sənin mənim niyə ağladığımı başa düşməyin üçün, nəyə səsləndirdiyimi başa düşməyin üçün sənin yekə kişi olmağın lazımdır. Bəli. Ən azı 1975 1978, 70, sonra 65-ci illərdə dünyaya gəlməyin lazımdır ki, başa düşəsən ki, mən başımı niyə qırmışam. Sən bu son illərdə əmələ gələn uşaqlardan olduğun üçün, sənin üçün ən böyük uğur 150 manata bazlıq eləmək.